Salam, bir müddət əvvəl Prezident İlham Əliyev bildirmişdi ki, pandemiya dövründə Azərbaycan sahibkarlarının ölkə daxilinə deyil, xaricə investisiya etməsi dözülməzdir. Bəzi iş adamlarının Azərbaycanda qazandığı pulları xaricə investisiya etməsindən narazılığını bildirən ölkə başçısı çağırış edərək demişdi ki, Azərbaycana vəsait qoyun, burada sizin vəsaitiniz ən yüksək səviyyədə qorunur. Bugün Azərbaycana qoyulan xarici sərmayələr və azərbaycanlı sahibkarların xaricə yatırdığı sərmayələrdən, eləcə də ölkədən çıxan kapital axınından danışırıq. Azərbaycana 2016-cı ildə 7 milyard 423 milyon, 2017-ci ildə 5 milyard 714 milyon, 2018-ci ildə 4 milyard 100 milyon, 2019-cu ildə 4 milyard 275 milyon və 2020-ci ildə 4 milyard 528 milyon dollar birbaşa xarici investisiya yatırılıb. Son 2 il ərzində xaricə yatırılan birbaşa investisiyaların həcmi 3,9 milyard dollara yaxındır. 2 ilin nəticələrinə görə Lüksemburqa 440 milyon dollar, Montenegro'ya 290 milyon dollar, Britaniya 300 milyon, Rusiyaya 236 milyon, Avstriyaya 226 milyon, ABŞ'a 224 milyon, Malta'ya 187 milyon, Gürcistan'a 313 milyon, Singapur'a 99 milyon, Niderland'a 89 milyon dollar sermaye yatırılıb. Azərbaycanın xarici ölkələrə yatırdığı birbaşa investisiya məbləğində də ciddi azalma baş verib. Xarici ölkələrə 2019-cu ildə 2 milyard 432 milyon dollar, 2020-ci ildə isə 825 milyon dollar investisiya yatırılıb. Bununla belə Azərbaycan xarici ölkələrə yatırdığı investisiya həcminə görə keçid ölkələri arasında Rusiyadan sonra ikinci ölkə olub. Azərbaycandan xaricə kapital çıxışı müxtəlif istiqamətlər üzrə olur və son zamanları bunun artması Mərkəzi Bankın rəsmi rəqəmlərindən də rəqəmlərində də öz əksini tapır. Əsasən dövlət şirkətlərinin, dövlətin törəmə şirkətlərinin, məsələn Sokarın investisiyaları ilə bağlı son zamanlar artan bir trend görürük, amma özəl sektora mənsubları, yəni fiziki şəxslər və yaxud hansısa bir şirkətlərin çıxartdığı kapital və yatırdığı kapital digər ölkələrdə detallı məlumatlar Mərkəzi Bank tərəfindən verilmir. Amma son 2 ildə ciddi bir artım trendinin olduğu görünür və rəqəmlər də bunu artıq sübut eləyir. Əsasən Azərbaycanın investisiya qoyduğu ölkələr Böyük Britaniya, Balkan ölkələridir, Türkiyədir, təbii ki, Gürcistandır və bunun da səbəbi ondan ibarətdir ki, Azərbaycanda investisiya mühiti ilə bağlı ciddi problemlərin qaldığından iş adamları, əgər söhbət dövlət investisiyalarından, dövlət şirkətlərinin investisiyalarından getmirsə təbii ki, sırf iş adamlarının xarici ölkələri seçilməsinin əsas səbəbi Azərbaycandakı investisiya mühitinin bərbad olması ilə əlaqəlidir. Yəni, investisiya üçün bir dayanıqlı bir ortamın olmamağı, investisiyaların qorunması ilə bağlı ciddi problemlərin olması, məhkəmə sisteminin normal fəaliyyət göstərməməsi, bütün bunlar investorlara, əsasən də fiziki şəxslərə və hüquqi şəxslərə, özəl sektor nümayəndələrinə, digər ölkələrdə investisiya yatırmaq imkanlarının araşdırılmasına səbəb olur. Və son zamanlar əsasən Türkiyə və Gürcistan, Balkan ölkələri və Böyük Britaniyada investisiyanın artdığının şahidi olur. Bu trendi Azərbaycana geri çevirmək üçün, yəni iş adamlarının Azərbaycanda investisiya qoyması üçün kifayət qədər böyük işlər görülməlidir. Həm vergi və gömrük orqanlarının normal fəaliyyəti təmin edilməlidir, qanunvericilik bazada təkmilləşdirilməlidir, investisiyaların qorunması üçün əlavə tədbirlərə ehtiyac var. Amma əsas məsələlərdən biri məhz məhkəmə sistemidir. Azərbaycanda ədalətli və tez çalışan məhkəmə sistemi olmadıqca investorlar üçün pis şərait davam edəcək. 2019-cu ildə Azərbaycan şirkətləri xaricə 2 milyard 431 milyon dollar, yəni neft-qaz sektoruna 978,8 milyon dollar, digər sektorlara 1 milyard 452 milyon dollar məbləğində birbaşa investisiya yatırıb. İqtisadçılar deyir ki, sahibkarların vəsaiti investisiya şəklində hansı sahəyə, hansı ölkəyə yatırması onun biznes marağına, iqtisadi mənfəətinə və şəxsi istəyinə bağlıdır. Bəli, hətta belə bundan qabaq da 2012-ci ildən daha çox vəsait çıxarılması müşahidə olundu. Bu da ondan irəli gəldi ki, müxtəlif Çinli məmurlu, yüksək Çinli məmurlardan da əlavə müxtəlif biznes strukturlarına total hücumlar baş vermişdi. Bu arada Baku Steel kompaniyaya da salmaq lazım metal istehsalçılarına qarşı və ölkədə bu güclü rezonansa səbəb olmuşdu. Ancaq hüquq mühafizə orqanları buna reaksiya vermədiyinə görə
adi iş adamları da belə öz gələcəklərindən, öz gələcək vəsaitlərinin saxlanması perspektivindən nigaran olduqlarına görə həmin illərdən Azərbaycandan kapital axını başladı. Təkcə bir il ərzində Gürcüstan iqtisadiyyatının 600 milyon dollar civarında vəsait getdi. Türkiyədə yüzlərlə, minlərlə şirkətlər açıldı və Azərbaycan əsilli pullar demək olar ki, oralara getdi. Gürcüstandan əlavə Ukrayna və digər ölkələrə. Yəni, ölkədə nə zamansa biznes dözümsüzlüyü doğrudan da yüksək səviyyədə olduğun zaman, problem olan zaman təkcə məmurlar vəsaitini qaçırtmırlar. Əksinə, deyək ki, daha çox orta və deyək ki, biraz normal sahibkarlıq da özünün gələcəyini görmədiyinə görə, gələcəyin qarantiyasını almadığına görə ölkədən vəsait çıxardırlar. Bu günlərdə Pandora sənədləri gündəm mövzusu olduğu üçün Britaniyaya yatırılan vəsaitləri də nəzər salaq. Mərkəzi Bankın statistikasına görə 2021-ci ilin ilk yarısında Azərbaycan sahibkarları daha çox Birləşmiş Krallığı seçiblər və ora 94,5 milyon dollar yatırım ediblər. Keçən ilin eyni dövrü ilə müqayisədə isə qeyd edilib ki, 2020-ci ilin ilk 6 ayında 83,9 milyon dollar investisiya yatırılıb. Məncə, Böyük Britaniya sərmayə qoyuşu sayəsində açıqlanan rəqəmin heç biri gerçəkliyi əks etdirmir. Yəni, bu rəsmi statistika onsuz da mövcud gerçəkliyi təhrif edir. Əslində, mən sizə deyim ki, hətta 84 milyon dollar ilin birinci yarısında Böyük Britaniya sərmayə qoyuşu ilə bağlı rəsmi statistik məlumatı Mərkəzi Bankı açıqlayıbsa da, bu da inandırıcı görsənmir. Çünki Böyük Britaniya mən bildiyim qədər hər il 100 milyonlarla, bəzən isə 1 milyardlarla, bir neçə milyardlarla sərmayə gəlir. Çünki bura əsasən əmlak bazarına görə cəlb edicidir. Eyni zamanda son zamanlar Böyük Britaniyada həm də inşaat bazarı daha da genişlənibdir. Xüsusilə də Londonda artıq yeni müasir tikililərin həyata keçirilməsi imkanları var. Ticarət burada əlverişli və gəlirli sahələrdən hesab olunur. Budur ki, düşünürəm ki, bura gələn sərmayə əsasən əmlak bazarına, inşaat bazarına və bir də ki, ticarət sektoruna yönələ bilər və heç şübhəsiz ki, vəsaitin bir hissəsi də bank sektorunda, maliyyə sektorunda, o cümlədən qiymətli kağızlar bazarında yerləşdirilə bilər. Yəni, bu baxımdan Böyük Britaniya iqtisadiyyatı sərmayəçilər üçün həmişə cəlb edici olubdur. Amma yenə qeyd eləmək istəyirəm ki, Böyük Britaniyanı sərmayəçilərə cəlb edici edən həm də onun offshore zonalarıdır. Bilirsiniz ki, burada Böyük Britaniyanın ətrafında olan adalarda qeydiyyatdan keçən şirkətlər üçün xüsusi və imtiyazlı və əlverişli biznes şəraiti var. Olur ki, mən elə gəlir ki, vəsaitlərin bir qismi də offshore zonada gedir. Azərbaycan mənşəli investisiyalar əsasən xaricdə əmlak, tikinti, ticarət bazarlarına yerləşdirilir. İqtisadçılar hesab edir ki, bu yatırımlar ölkədə qalsaydı büdcəyə xeyli gəlir verərdi. Amma bir investor öz gələcəyindən əmin deyilsə, onu heç nə bu addımı atmağa vadar etməyəcək. O da əlavə edilir ki, ölkədən kapital axınına bir səbəb də məmur sahibkarlığıdır. Azərbaycanda hər hansı bir naziri tərpətdikdə və yaxud korrupsiya bulaşmış bir məmuru işdən çıxartdıqda avtomatik olaraq deyək ki, ölkədən çoxlu sayda, çoxlu miqdarda vəsait yoxa çıxır və bu bir daha onu göstərir ki, məmur sahibkarlığı həm də iqtisadiyyat üçün çox təhlükəlidir. Yəni, stabillik yaratmır, əksinə qeyri-stabil vəziyyət yaradır. Bu baxımdan mən fürsətdən istifadə edib ona çağırıram ki, hökuməti hər halda məmur sahibkarlığına son qoymaq lazımdır, monopoliyanı aradan qaldırmaq lazımdır. İqtisadi proqnozlar müəyyən olunmalıdır. Yəni, deyək ki, xarici investorda, daxili investorda əmin olmalıdır ki, onun mülkiyyəti toxunmazlığı var. Onun mülkiyyətinə heç kəs toxunmayacaq, onun vəsaitləri bir anda mənimsənilməyəcək və yaxud onun üzərində həbs qoyulmayacaq. Bu baxımdan mən hesab edirəm ki, Beynəlxalq Bank olayından sonra biz artıq bir daha düşünməliyik ki, necə edək ki, ölkə daha cazib bir formaya gəlsin investorlar üçün. Onun üçün də nə qədər ki, məmur sahibkarlığı var, qeyri-stabil situasiya davam edəcək.